Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bildiyiniz kimi, bu yaxınlarda Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev həm Sumqayıt şəhərinin 70 illik, həm də Bakı Dövlət Universitetinin 100 illik yubiley mərasimlərində çıxışı zamanı Azərbaycan Respublikasının müstəqillik ərəfəsində və müstəqillik illərinin ilk vaxtlarında baş verən proseslərə bir daha işıq tutdu. Cənab Prezident həmin dövrlə bağlı, həmin illərdə Azərbaycanda hakimiyyətdə olmuş şəxslərlə əlaqədar tarixi faktları bir daha ictimaiyyətimizin diqqətinə çatdırdı. Hətta Cənab Prezident bir məqamı xüsusilə qeyd etdi ki, bu faktları Azərbaycan gəncləri daha dəqiq bilməlidirlər. Çünki bugün müəyyən qüvvələr var ki, Azərbaycan gəncliyini öz dövlətinə və xalqına qarşı çıxmaq üçün ideoloji olaraq silahlandırır və bunu tarixi saxlaşdırmaqla həyata keçirir. Yəni, bugün Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi partiyası kimi, Milli Şura kimi ölkəmizdən kənarda Cəmil Həsənli, Sevinc Osman qızı, Qənimət Zahid, onların işlətdikləri Osman qızı, Azərbaycan Saat, YouTube televiziyaları kimi resurslar var ki, Azərbaycan tarixini saxtalaşdırır və müxtəlif yalanlarla gənclərimizin beynini zəhərləyirlər. Və əlbəttə ki, bütün bunların da məqsədi ondan ibarətdir ki, hətta bugün müstəqilliyimizlə həmyaşıd olan gənclərimizi belə həmin illərdə baş verən proseslərin və hadisələrin mahiyyətindən bixəbər tutmaqla onların beyinlərini zəhərləmək və Azərbaycan dövlətinə, xalqına qarşı qoymaqdır. Məhz Cənab Prezidentin qarşıya qoyduğu bu vəzifədən çıxış edərək, çalışacağım ki, silsilə olaraq Əli Kərimli kimi, Cəmil Həsənli kimi onların etdiyi çıxışları ifşa edim, onların yalanlarını faktlarla sübuta yetirim. Ona görə də başlayaq. Əziz dostlar, Əli Kərimlinin uydurduğu növbəti yalanlardan biri də Azərbaycan torpaqlarının ermənilər tərəfindən işğalının Heydər Əliyevin hakimiyyəti dövrünə təsadüf etməsi ilə əlaqədardır. Bəli, bu doğrudur ki, bir sıra rayonların işğalı Ulu Öndər Heydər Əliyevin Azərbaycanda prezident səlahiyyətlərini öz üzərinə götürdükdən sonra baş verib. Lakin bunun zəmini nə zaman formalaşıb? Bax, buna diqqət yetirmək lazımdır. Çünki işğal faktı birdən-birə ortaya çıxan bir məsələ deyil. Çünki ermənilər Azərbaycana qarşı müharibəni hələ 1987-ci ildən başlatmışdılar. Aktiv müharibə fazasına isə 1991-ci ilin sonu 92-ci ilin əvvəlindən başladılar. Və bu müharibə getdikcə qızışdı və 1994-cü ilə qədər davam etdi. Ona görə də durub savadsız bir formada iddia etmək ki, Azərbaycan torpaqlarının böyük əksəriyyəti Heydər Əliyevin vaxtında işğal olunub, bu absurddur və yalandır. Əziz dostlar, bir neçə faktı sizin diqqətinizə çatdıracağım ki, Dağlıq Qarabağ müharibəsi ilə əlaqədar bir sıra məqamlar sizə də aydın olsun. Bilirsiniz ki, 1992-ci ilin 26 fevral tarixində ermənilər Xocalı soyqırımını həyata keçirdilər. Həmin Xocalı soyqırımının həyata keçirilməsi zamanı Bakıda Azərbaycan Xalq Cəbhəsi, başda Əbülfəz Elçibəy, Əli Kərimli və digərləri olmaqla Ayaz Mütəllibovun hakimiyyətdən salınması ilə məşğul idilər. Yəni, hakimiyyət mübarizə aparırdılar. Onların hər biri də bilirdi ki, ermənilər Bağanı Sayrımdan, Quşçulardan sonra Xocalıya hücum edəcəklər. Və hətta informasiyalar var idi ki, ermənilər Xocalıda soyqırımı törətməyi planlaşdırırlar. Amma bütün bunlara baxmayaraq, elə başda Əbülfəz Elçibəy olmaqla, Əli Kərimli olmaqla Xocalıda insanların müdafiə olunması üçün o zamanki hakimiyyətə mane oldular və hətta bunu hakimiyyətə gəlmək üçün bir fürsət də hesab etdilər. Buna doğrudur, buna qısa müddətdə olsa nail oldular. Xocalı soyqırımından sonra səs-küy saldılar. Ümumiyyətlə, Xocalıda ölənlərin, əsir düşənlərin və bu soyqırımdan canını qurtarmış insanların talihi ilə deyil, Ayaz Mütəllibovun Azərbaycandan çıxıb getməsi və hakimiyyəti bunlara təhvil verməsi ilə məşğul idilər. Təbii ki, sonradan Rusiyanın təzdiqindən sonra Ayaz Mütəllibov yenidən hakimiyyətə qayıdır və nəhayət onlar hakimiyyət istəklərinə
may ayında nail olurlar. Və buna necə nail olurlar? Ermənilərə Şuşanı işğal etmək üçün şərait yaratmaqla. Məhz Şuşanın işğal olunmasından sonra Əli Kərimli, Əbülfəz Elçi bəy və digərləri və ümumilikdə Azərbaycan Xalq Cəbhəsi və Musavat hakimiyyətə gəlirlər. Hakimiyyətə gəldikdən dərhal sonra, yəni təxminən 3 gün sonra isə Laçının işğalı baş tutur. Və ermənilər bu dəfə də Azərbaycan Xalq Cəbhəsinin dəstəyi ilə, yəni Əli Kərimlinin başda olduğu həmin o dəstənin yaratdığı şəraitlə Laçın rayonunu da işğal edir və beləliklə də Ermənistanla Dağlıq Qarabağ arasındakı dəhliz bərpa olunur və ermənilər asanlıqla Dağlıq Qarabağa daxil olur. Amma burada bir xüsusi məqamı diqqətinizə çatdırın. Həmin dövrdə Azərbaycanda gənclərin hərbi vətənpərvərlik və milli ruhu həddən artıq yüksək idi. Könüllülərdən ibarət dəstələr formalaşdırılırdı. Onlar da Dağlıq Qarabağda böyük şücaət göstərirdilər. Və məhz bu şücaətin nəticəsi idi ki, Dağlıq Qarabağda gedən müharibənin talihi artıq avqust ayında həll oluna bilərdi. 1992-ci ilin avqust-sentyabr aylarında həyata keçirilmiş əməliyyatlar nəticəsində Kəlbəcər, Ağdərə, Tərtər, eyni zamanda Laçın belə ermənilərdən təmizlənir və tariximizə Hoçaz əməliyyatı kimi düşmüş bir qanlı döyüşdən sonra tamamilə demək olar ki, Laçın nəzarətə götürülür və Ermənistanla sərhəddə dayanır qoşunlarımız. Və həmin müddətdə siz təsəvvür edin ki, 1992-ci ilin sentyabr ayında qoşunlarımız həm Laçın istiqamətindən, yəni dəhliz istiqamətindən, eyni zamanda Xan kəndi və Şuşa istiqamətindən hərəkətə keçərək bir dəfəlik Dağlıq Qarabağ müharibəsinə son qoya bilərdilər. Amma nə baş verdi? Hücuma cəmi bir neçə gün qalmış Rəhim Qaziyevin xüsusi əmri ilə Xoçaz əməliyyatına dayandırılması ilə əlaqədar qoşunlara əmr gedir. Bu nə ilə bağlı idi, əziz dostlar? Birincisi, Azərbaycan Xalq Cəbhəsi və Musavat hakimiyyətinin ən böyük xəyanəti onda oldu ki, Xoçaz əməliyyatından sonra Azərbaycan qoşunlarından arxada, yəni Ağdərə istiqamətində qalmış yüzlərlə erməni hərbçisi, onların texnikası, silah sursatı geri qaytarıldı. Bu, ən böyük xəyanət idi. Azərbaycan Xalq Cəbhəsinin və Musavat hakimiyyətinin ən böyük xəyanətlərindən biri bu oldu. İkinci ən böyük xəyanət ondan ibarət oldu ki, Rəhim Qaziyev Rusiyanın müdafiə naziri Qraçovla razılığa gəldi ki, Rəhim Qaziyev güya prezident olacaq və bunun müqabilində də o, qoşunlara təzyiq göstərib Laçın əməliyyatını dayandırmalı idi. Yəni, son həlledici zərbənin vurulması ilə bağlı hücumun qarşısını almalı idi və belə də etdi. Əslində, biz buna heç də təəccüb etməməliyik, çünki Rəhim Qaziyevin Qraçovla münasibətləri çox dərin idi. Hətta Qraçov Rəhim Qaziyev vasitəsilə Gürcüstandakı separatçılara silah sursat belə ötürürdü. Amma nə baş verir? Əli Kərimli, Əbülfəz Elçi bəy bu anlaşmadan duyuq düşürlər və hakimiyyəti itirməmək üçün, Rəhim Qaziyevə şans verməmək üçün Əbülfəz Elçi bəy özü məcbur olub oktyabr ayın 15-də Laçın koridoru əməliyyatını, yəni Xoçaz əməliyyatını dayandırır və beləliklə də Dağlıq Qarabağda Azərbaycan qoşunlarının uğurlu əməliyyatına çox böyük zərbə vurur. Bu da Azərbaycan Xalq Cəbhəsini, Azərbaycan AXC Musavat hakimiyyətinin Dağlıq Qarabağ müharibəsində Azərbaycan dövlətinə və xalqına vurduğu ikinci böyük xəyanət zərbəsi olur. Və əlbəttə ki, sonradan bilirsiniz ki, 1993-cü ilin aprel ayında yenidən xəyanət nəticəsində ermənilər Kəlbəcəri işğal edirlər. Və beləliklə də ermənilər Laçını, Şuşanı, Kəlbəcəri və mühüm strateji nöqtələri ələ keçirdikdən sonra çox asanlıqla yuxarıdan aşağıya doğru gəlmək istiqamətində ətraf rayonlarında işğalına başlayır. Və onlar Azərbaycanı elə bir vəziyyətdə Heydər Əliyev təhvil verirlər ki, bu zaman İstər ruslar, istər ermənilər birgə formada hərəkət edərək sürətli bir formada Azərbaycan torpaqlarını işğal edirlər. Yəni, hansı mənəvi əsasla, hansı düşüncə ilə, məntiqlə Əli Kərimli çıxış edib deyir ki,
Azərbaycan torpaqlarının böyük əksəriyyəti Heydər Əliyevin dövründə işğal olundu. Axı bundan utanmaq lazımdır. Axı torpaqlarımız işğal olunarkən Əli Kərimli Azərbaycan Respublikasının prezidenti aparatında şöbə müdiri idi. Axı Kəlbəcər işğal olunandan dərhal sonra Əli Kərimli dövlət katibi postuna təyin olunmuşdu. Yəni bütün bunlar hər biri Əli Kərimlinin və Əbülfəz Elçibəyin məsuliyyətində olan hadisələr idi. Necə olar ki, indi Əli Kərimli çıxıb yalan danışır və iddia edir ki, torpaqlarımız məhz bu cür işğal olunub. Əziz dostlar, siz özünüz də görürsünüz ki, Əli Kərimli tam bir xəyanətkardır və bu gün saxta yalan məlumatlarla özü haqqında bir mif formalaşdırır. Bu mifə inanmayın dostlar və mən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüşmüş qazilərimizdən bir daha xahiş edirəm ki, Əli Kərimlinin bu yalanlarına qarşı çıxsınlar. Onu ifşa etsinlər və bir dəfəlik biabir etsinlər ki, o çıxıb Dağlıq Qarabağda döyüşməsindən, Azərbaycanın torpaqlarının işğal olunmasından danışmasın. Sağ olun dostlar, hələlik.